Ucar'da piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə akşam saatlarında Bakı-Qazax magistral yolunun 249-cu kilometrliyində Ucar rayon Qarabür kəndi ərazisində qeydə alınıb. Bakı istiqamətində hərəkətdə olan Şəkir rayon sakini Cümşüd Məmmədovun idarə etdiyi yük maşını yolu keçməkdə olan piyadanı vurub. Ağır bədən xəsarətləri alan piyada hadisə yerində dünyasını dəyişib. Meyit tanınmaz halda olduğu üçün onun şəxsiyyətini müəyyən etmək hələlik mümkün olmayıb. Qeyd edək ki, meyit 45-55 yaşlarında kişidir. Onun sahibinin tapılması üçün ətraf rayonların polis şöbələrinə məlumat verilib. Faktla bağlı araşdırma aparılır. Cəbri Məmmədov, Rəşid Rəşidov, Səs TV, Ucar.